yoldaşlar. Həm feili bağlama olur. Yazanda maraqlı məlumat var. Kitab yazanda kimdə? Bir də yazanda gecdir. Nə zaman gecdir? Bir də feili sifət. Gördünüz, iki cürdür. Amma bunlar bütövlükdə bir, bir dənə feildir da. Də. Nit qıssəsi dəyişirmi? Xeyr. Deməli bizə lazımdır bir. Boyadır sözü. Deyirəm ki, bu boyadır. Nədir? Boyadır. İsim demi boyadır, nədir? Bir də qapını boyadı. Nə etdi? Boyadı. İki nit qıssəsi kimi düşünə bilərikmi? Bəli. Qopardı. Aha, qopardı da bir nit qıssəsi olacaq. İki nit qıssəsi hesab oluna bilər. Körpüyə bax. Körpə. Körpəyə. Körpüyə deyirsən? Hə? Bir də körpü sayın üzərinə qoyulan körpü. Görürsüzmü? İki nit qıssası olunmur, bir sifət, bir isim. Tərslik, aha, tərslik, tərs etmək falan düşünürsənsə, o mürəkkəb felin tərkibsiz olacaq. Artıq orada iki nit qıssası deyil. Tərslik. Aha, nə? Bu öz yerində. Deməli 1, 3, 4 doğru cavab hesab olunur. Aha, növbəti. Leyla, təəssüf ki, xeyr üstünə səslə. Məncə elnarə mümkündür. Bax, Leyla burada xitabdır. Üstünə qoyaq. Təəssüf ki, modal sözdür, xeyir də ədadtır. Burada cümlə üzvü varmı? Yox. Məncə modal sözdür, elnarə xitabdır. Deməli mümkündür. Prediktiv sözdür. İndi baxaq. Burada diqqət edirsiniz nəyə? Bax, üçbucaq görürsüz ki, bu Leylaya aittdir. Dördbucaqsə elnarə söhbətdir. Bir cümlə üzvü addı halda olan sözlə ifadə olunub. Birinci cümlədə cümlə üzvü varmı ki? Xeyr. Deməli bizə lazımdır doğru fikirlər. Bu səhvdir. Qrammatik əsası yoxdur. Aha, qrammatik əsası yoxdur, düzdür. Amma bu düzün altına yazılmalıdı bura. Deməli bu da səhvdir, bu da getdi. Sintaktik təhlil sxeminə uyğundur? Xeyr, burada heç sintaktik təhlil yoxdur bu söz cümlədir. Bunda da məlumdur. Yəni bu söz cümlədən ibarət olan bir şeydir. 4-ü götürürük. Suala cavab verən cümlə özvü yoxdur. Bəli, mümkündür redaktiv sual sözdür. 2-ni götürürük. Xəbər mübtəda ilə şəxsə və kəmiyyətə görə uzlaşır. Hanı burda xəbər şəxsə və kəmiyyətə görə uzlaşır? Yəni bu səhvdir. Deməli bizə də lazımdır 2 4 5 Hardaydı? Doğru cavab olur D variantı. Hə, uyğunluğunu müəyyən edin. Həmçis mübtədalıdır, həmçis tamamlıqdır, həmçis xəbərdir. Sadalma intonasiyası izah heç üzlər arasındadır. Bağlayıcılar bərabər hüquqli tamlıq arasında işlənib. Gəlin baxaq. Məsləkim budur. Sözüm odun kimi olsun. Məsləkim budur, mürəkkəb cümlədir. Sözüm odun kimi olsun, həqiqət olsun, bax. Olsun, olsun. Kim olsun, həqiqət olsun. Burda artıq nədir? Xəbərlər həmzin istimi? Fikir verirsinizmi? Burda deməli xəbərlər hesab olunur, nə? Bura yazacağıq e, C-ni 1. Yəni həmz xəbərlib 1-ə yazacağıq C-ni. Sonra e, İnsanların hərsliyi və tama. Həmçinin mübtədələr varmı? Belə 2-yə yazacağıq A-nı. Hərisliyi və tama. Tama, hərisliyi. İnsanların hərisliyi və tama xoşbəxt olmağın səbəbidir. Xoşbəxt olmağın səbəbi nə? İnsanların hərisliyi və tama. Deməli 2A-dır. Yalnız həyatın sirlərini bilən təyin itli düşüncəli insanlar, hansı düşün insanlar itli düşüncəli. Burda da Ə, e, deməli, tamamlıqlar varmı? Yoxdur. Fikir versin, sadalama intanensiyası izah edici üzvlər arasındadır. Yəni təyinlər nəzərdə tutulur. Deməli, 3-ə də yazacağı nəyi? 3-ə də yazanda D-ni. 1C, 2A, 3D doğru cavabdır olacaq. D variantı. Ən rahat suallardan biri 10-cu sualdır. İsim, fel və sabit söz bölməsi hər üçünə aiddir. Nə ola bilər hər üçünə aidd? Cümlədə sintaktik vəzifə